bahsederken bu iki futbolcu Neftçi dolu var. Hatta bazen indi de böyle bir sevap seslenir ki bu iki futbolcu Neftçi büyük rəğbətlə yanaşırlar Neftçi azarkeşlerim. Stamenkovic'i çok sevirəm de Erik Ramos'u hatta ara sıra həmkarlarımız Elşad Əhmədov'u tənqid edirlər ki neye göre Neftçi ile maçları bu futbolculara şans verir Elşad Əhmədov. Ama Elşad Əhmədov da her iki futbolcunun peşkar olduğunu çok yaxşı bilir ve ona göre de Van der Sar, Van der Sar topu özünde sağladı Brezilyalı futbolcu. Rashid Eyyubov yeniden Van der Sar sağlayacaktı boşluğu bana doğru ötürmeyi var ama oyundan kenar vəziyyətdəymiş. Oyundan kenar vəziyyətdəydi. Meydana çıxdı ve biz epizodun təkrarını izləyirik. Bəli, ötürme anında tabii ki oyundan kenar vəziyyət azacıq da olsa var idi. Yığmamızın kapısı Məsələy Tavayev koruyacağı bu arada Namık Əzgərin müdafiəçini geçti. Kapı karşı oturmayı bir Mahmudov ve top kapıdan geçmir ki geçmir. Hemen kimse onun tekrarıdır. Namık burada hala geçti bir futbolcuna topu. Emin Mahmudov ötürdü ama onun zərbəsi deyip alınmadı. Kamran Ağayev uzun müddətli izlenip sıradan çıxıb ve 7 gol vurub Marko Cevic. Neftçi de ise ayırdı. Mesela ki Bakali Dabova, Bakali Dabova maksimde 11 gol var. Van der Sar çabuk sefer ömedi kapıya doğru sorma ve top direğden daydı. Bakırıq tekrara. Burada Van der Sar elbette ki top çer meydan çalsın tarafı ötürüldü ama orada Neftçi futbolcular topu çalıştırıldı. Novruz Məmmədovun zərbəsi alınmır. İvamoviç top kapının üstüne geçti. Namiq Əzgərov, Mirabdullah Batı ve top kapıda oral geçir. Meydan mərkəzində yine Kobut Səfiyo verdi sabah futbolçuları Namiq Əzgərov. El ötürmə Mirabdullah'a ve Mirabdullah topu kapçının başı üzerine tora göndermek istəsə də alınmalı. Namiq hələ ki Neftçi niyyətində mi deyelim ki en yaxşılardan biridir. Yaxşı oynadı. Davana ile topu Novruz Məmmədov tərəfə ötürdü. Cevic, Novruz Məmmədov topun arxasında qaçır Novruz. Cərbəyədən çəsə daxil olur. Yerə yıxılır. Və simulyasiya görə ola bilsin ki sarı vərəqə olacaq. Bəli. Hakimi aldatmağa yönəlik hərəkətə görə Novruz Məmmədov sarı vərəqə ilə cəzalanır. Baxırıq epizodun təkrarına. Təbii ki burada qayda pozuntusundan söhbət gedə bilməz. Bagali Dabor. 3 dakika var oldu. Birinci sen esas vaxtına da oradan birinci sıra Kirill Petrov. Meydan terk etti Cevic. Cevic. Yox, bacarmadı orada. Neftçi çok sağlı müdafiyeciyle buna bakmayarak yeniden topu almaya cihet gösterdi. Eşe de Eyyubov kayda bozuldu. Kapıya zərbəsi oldu müdafiyeci. Erik Ramos. Savayet mükemmel seyretti. Savayet oyundan kenar vəziyyət var idi. Savayet topu çıxarttı ve sabah hesabı açmak için o imkan elde etmişti birinci sen son dəqiqəsində İvanoviç ve Cevic'le Krivatsuk arasında mübarizə Cevic zərbə vurmağa yeri imkan tapır. Savayet komandası golda xilas etdi. Emin Mahmudov ve Bakali Dabo topladı. Dabo Trola Xundov çatacağımı bu topa keçdi ve cərbə zərbəsi yerine etibadir. Evcət de sarı vərəqədə olabilir. Bu epizoda göre Novruz Məmmədovun sarısı var. Novruz Məmmədovun sarısı var ve hakim elini cibine attır. Sabah hazırlık da alır. Sabah ki biz sabahın kırmızı vərəqi aldığını görmeyeceğiz. Hörmətli tamaşaçılar. Belki gelen mövsüm. Bilmiyorum. Benzin tökən oydu. Baxırıq təkrara. Novruz Məmmədov kırmızı vərəqi ilə cəzalanır ve hazırlıqda kalır. İkinci sarı vərəqəsini aldı Novruz. Sabahın vaxtı uzatmağa baxımdan sərf edir. Bakali Dabo. Dabo yaxşı gördü Namiq Əzgərov ötürmə. Namiq Əzgərov cəmiyyət açısı daxil olur. Gol! Namiq Əzgərov yaxın ki zərbə və Saşa Samekovic'in zəhvi. Baxırıq təkrara. Bakali Dabo burada komanda yoldaşına əl ötürmə verdi. Namiq Əzgərov sürət yığdı. Cəmiyyət açısına daxil oldu və demək olar ki qolun altından buraxdı bu topu. Namiq Əzgərov onun kapıya doğru zərbəsi ve gol! Namiq Əzgərov
9'luğa gönderir topu. Haftekarı, Namık Eleskarı sadece geldi ve çok asla bir şekilde topu 9'luğa gönderdi. Aslında bu tür uca boy kapçı için Saşa Stamyakovic kifayet kadar uca boy cüsseli bir kapçıdır. O tür kapçının bu topu evine ötürmesi, kapı karşıda başlı kapı doğru zerbe Stamyakovic. Teker zerbe ama top kapıya değil, bir kırmat yok. Top kapıda aralı geçti. Sabahın futbolcuları daxil ettiler. İleriye doğru ötürme, Reza istikametine. Emboç, Zavid İmamverdiyev. Topu Reza'ya ötürür, Reza Cermeydan çarşısına daxil olur. Zerbe vurma imkan aktarır ama yaxşı fırlatmıştı topu. Uzağa 9'u atar ama top kapının üstünden geçti. Artık maçta son saniyelerdir. Sabah Neftçi oyununun sonlarından gelip çatırıq. Bəli, giriş yekunlaşır. Əlinci arenada, masa hazırda. Sabah Neftçi 0-2 hesabı ilə uduzdu və bu oyunda hər iki qolun müəllifi Namiq Ələsgərov olur.